problem yoxsulluq deyil, güncədir. Bir dəfə kəndə qalxırdıq, bir dənə valideyn gördük. Bizim uşaqlardan birinin valideyni deyil, dedi hə. Biz də onu götürdük. O çox uşaqlı ailə olduğunu bilirdik. Yolda söhbət elədik. Mənim həyat yoldaşım dedi ki, mən başa düşürəm, yəni hamının seçimidir. Bizdə bir uşaq ola bilər, kimdə 4 uşaq ola bilər, qarışmıram. Amma kənddə görürəm ki, saxlaya bilmirlər də uşaqları. Uşaqlar qidalanmır. Hətta mənim dərsimə gələn uşaqlardan biri 12 yaşında uşağın yaxşı qidalanmadığından dişləri inkişafdan qalıb. Tam ameliyyat çıxmayıb dişləri uşağın. Dedi ki, məsələn bunun əleyhinəyəm. Bunu çox yumşaq dedi. Qadın da başını yerlədi. Dedi, hə, düz deyirsiniz. Belə düşdü, getdi. Gəldik, dərs keçdiyimiz evə. Danışdıq belə, hə, filan kəsini də gətirdik. Sonra ev sahibəsi dedi ki, o qadın 5 uşağı var. İndi 6-cı övladını dünyaya gətirməyə çalışır. Növbəti uşağı dünyaya gətirəndən sonra özünün ən böyük qızını mənim dərsindən çıxardı. Çünki dedi ki, 6-cı uşağı saxlamaq üçün 1-ci uşağın köməyinə ehtiyac var. Mən elə bir itirdim. Biz xoşbəxt eləyə biləcəyimizin insanların sayı qədər uşaq dünyaya gətirməliyik.